Xarı Bülbül Beynəlxalq Musiqi Festivalında ikinci gün, bax belə, major notlarla yekunlaşmaqdadır. Hazırda Mehmandarovların malikanəsindəyik və məhz bu gözəl bərpa olmuş evdə, onun həyətində Ulu Öndərin, Heydər Əliyevin sevimli mahnıları səsləndirilir. Çox maraqlı bir konsert proqramıdır. Sənətçilər məhz milli liderin həmişə dinlədiyi, sevə-sevə dinlədiyi, bu da əsasən klassik musiqilərdir, ölməz musiqilərdir və əslində bu musiqiləri dinlədikcə ümumilikdə Heydər Əliyevin necə unikal bir həm də musiqi zövqünün olduğunun şahidi oluruq. Qonaqlar çox maraqlı, qonaq asırlar, mahnılar arasında Rəşid Behbulovun mahnıları var, ümumilikdə bizim ölməz bəstəkarlarımızın, Səid Hüseynovun məsələn mahnıları var. Bu gözəl melodiyalar, Şuşa axşamı, Xarı Bülbül festivalı, həqiqətən də bütün bu elementlər öz-özündə harmoniya təşkil edir, öz-özündə bir-birini tamamlayır. Hal-hazırda elə Ulu Öndərin sevimli mahnılarından birinin tarla ifasına qulaq açırsınız. Bu da malikanədir, malikanəni görürsünüz, malikanənin eyvanı da çox zövqlə düzəldilib. Həqiqətən də birə-bir evin orijinal variantı təki bərpa olunub və onun çox gözəl şəkildə bərpa olunmuş, düzəldilmiş, sahmana salınmış bağında bax belə bir gözəl musiqi axşamını dinləyirsiniz. Hal-hazırda bax bu tarın sədaları ilə oxutar, oxutar deyib sizi bu sədalarla baş-başa, qulaq-qulağa buraxıram. Bu mahnıları dinləmək, zövq almaq Şuşada bir başqadır. Yəqin ki, tam yerinə düşəcək. Bugün Şuşada yaradılan guşələrdən biri də məhz Dərvişlər guşəsi idi. Dərvişlər guşəsində biz Nəsiminin, Füzulinin prototiplərini gördük. Onlar təkcə Azərbaycanın deyil, ümumilikdə Orta Asiya xalqlarının, ümumilikdə Yunus Əmrənin və digər böyük klassiklərin şeirlərini səsləndirirdilər. O şeirlər də dərvişlərin öz musiqiləri sədaları altında qonaqlara təqdim olunurdu. Onun önündə isə artıq Hekayət-i Müzir Jordan və Dərvişi Məsləhət tamaşasının kiçik bir hissəsini izləmək imkanı qazandıq. Amma bu tamaşanın məsələ Şuşa teatrının aktorları tərəfindən Şuşada səhnələşdirilməsi isə bir başqa maraqlı məqam idi. Bundan əvvəl isə biz Gül Festivalında iştirak etmişdik və Gül Festivalında demək olar ki, güllərin bütün çeşidlərini görmək mümkün olardı. Bugün gülzara dönən Şuşada bir də Gül Festivalının təşkil olunması ümumilikdə Xarı Bülbül Beynəlxalq Musiqi Festivalına əlavə bir rəng, əlavə bir ətir qatdı. Axşamki konserti, bu konserti, hazırda olduğumuz konserti səbirsizliklə gözləyirdik. Ən az ona görə ki, düşünürdük ki, Ulu Öndərin, ümumilli liderin sevdiyi mahnılar görəsən hansılardır. Əslində, onun müsahibələrinin birində bir neçə mahnısını öz dilindən eşitmişdik. Bir qısa parçada olsa eşitmişdik, amma ümumilikdə onun musiqi zövqü, dinlədiyi musiqilər haqqında çox düşünürdük. Biz əslində Heydər Əliyevi siyasi bir persona kimi axı yadda saxlamışıq və düşünmüşük ki, məhz o zəhmli baxışlar, o siyasi iradə, amma onun arxasında necə kövrək bir ürəyin dayandığını düşünmək bəlkə də ilk ağlımıza gələn bir şey deyildi. Amma bu musiqiləri, bu biraz da içində niskil olan, içində Təbriz olan, içində İrəvan olan, içində Araz olan bu musiqiləri dinlədiyicə başa düşür ki, Heydər Əliyevin uzaq görən siyasətinin batinində, içində eyni zamanda bax belə bir niskil diyanırdı əslində, belə bir mənəvi böyük bir zirvə diyanırdı.
Məhz elə gün orta sərgilənən iz filmində də o qeyd eləmişdi. İnsan varlı ola bilər, dövlətli ola bilər, insan maddi cəhətdən çox imkanlı ola bilər, amma o mənəvi cəhətdən kasıbdırsa, məhz bu alqışlara görə fasilə verdim, o mənəvi cəhətdən kasıbdırsa, deməli o insan kiçikdir, deməli, o insan cılızdır. Heydər Əliyev mənəviyyata bax, bu musiqilərin dəyəri qədər, notları qədər, notlarının zirvəsi qədər önəm verirdi. Və mənə gəlir ki, bu işlər uzun illər araşdırılmalıdır, uzun illər öyrənilməlidir və necə hər tərəfli şəxsiyyət olmaq olar, necə tamamlanmış şəxsiyyət olmaq olar suallarına cavabı tapmaq üçün Heydər Əliyevin izinə düşmək lazımdır. Və əgər biz onun irsinin izinə düşüb addımlamağa başlasaq, sonda onun bax, bu qurduğu Azərbaycanın layiqli vətəndaşları olmağı bacaracaq. Gecəniz xeyir qalsın.